Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri İsahil Babayev, Prezident İlham Əliyev, Birinci Xanım Mehrəbân Əliyeva və Qızları Leyla Əliyevaya Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində yaradılan şərait barədə məlumat verdi. Azərbaycanda prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən dövlət siyasətində sosial sahənin inkişafına və həssas təbəqənin sosial məsələlərinin həllinə xüsusi diqqət ayrılır. Bu istiqamətdə dövlət səviyyəsində icra olunan layihələrlə yanaşı, Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsləri də xüsusi əhəmiyyətlə seçilir. Bu baxımdan Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin yaradılmasını qeyd etmək olar. Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə yaradılan mərkəzin əsas məqsədi ələllik olan şəxslərin, o cümlədən müharibə əlillərinin, şəhid ailə üzvlərinin, hətta digər sosial cəhətdən həssas qrupların yaradıcı potensiallarının, istedadlarının, digər bacarıqlarının ortaya çıxarılmasına və inkişafına kömək edən inklüziv məkan yaratmaqdır. Mərkəzin tikintisi Paşa Holding tərəfindən maliyyələşdirilib. Arxitektura, layihələndirmə və təşkilati dəstək isə Cobalt Architectia and Design şirkət tərəfindən təmin edilib. Mərkəz sosial tərəfdaşlıq prinsipinə uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin səran camına təqdim edilib. Burada əlilliyi olan şəxslərə milli və Avropa kulinariyası üzrə 15 yaşdan yuxarı 5 nəfərlik qrup üçün təlim, həmçinin kulinariya yarmarkalarının keçirilməsi, kulinariya verilişlərinin çəkilməsi nəzərdə tutulur. Audio sess yazma studiyasında vokal bacarıqlarının inkişaf etdirilməsi, audio disklərin və solo albomların yazılması, video çəkilişlərinin, sənədli və bədii film, tele tamaşaların dublyaj edilməsi nəzərdə tutulur. Studiyada yaş məhdudiyyəti yoxdur. Floristika və landşaft dizayni studiyasında isə dekorativ tətbiqi sənət və dizayn növü olan floristika və landşaft dizaynının təlimi, süni, qurudulmuş və canlı güllərdən ibarət natüromortların hazırlanması, gül kompozisiyalarının yığılması Terrarium və bitki rezervuarlarının dizaynı və yığılması nəzərdə tutulur. Studiyada eyni zamanda 8 nəfərə, günərzində 2 qrupa təlimlərin keçirilməsi mümkündür. Təlimdə yaxşı 10-15-dən yuxarı olan şəxslər iştirak edə bilər. Metal və ağac oyma studiyasında Dekorativ tətbiqi sənətinin növü olan ağac, metal, daş üzərində bədii oyma sənəti tədris olunacaq. Burda artıq ağac üzərində oyma üsulu ilə hazırlanmış musiqi alətləri, milli mədəniyyət abidələri, heykel və fiqurativ kompozisiyalar təqdim olunur. Bu studiyada eyni zamanda 8-10 yaşdan yuxarı 6 nəfərə gün ərzində 2 qrupa təlimin keçirilməsi mümkündür. Xalçaçılıq, tikiş, toxuma və tikmə studiyasında Dekorativ tətbiqi sənətinin əsas nervi olan Azərbaycan xalçaçılıq sənəti və onun mühüm 7 xalçaçılıq məktəbinin əsasları tədris ediləcək. Burada ilmən naqış texnikası, rəng ahənginin seçilməsi, yun iplərin boyanması, bədii tikmə növrünün ən qədim və geniş yayılmış pilət tikmə forması, qızılı saflarla və yumunzuqla milli və müasir geyimlərin işlənməsi və dizayn öyrədiləcək. Studiyada eyni zamanda 6-8 yaşdan yuxarı 7 nəfərə təlimin keçirilməsi mümkündür. Gün ərzində hər sahə üzrə bir qrup tədris prosesində iştirak edəcək. Musiqi studiyasında Azərbaycan milli musiqi sənəti, çalğı, vokal dərslərinin tədrisi nəzərdə tutulur. Burda çalğı, vokal qabiliyyəti, musiqi bili olan 4 yaşdan yuxarı eyni zamanda 20-25 nəfər təlimlərə qatılacaq. Gələcəkdə əlilliyi olan musiqiçilərdən ibarət instrumental və vokal ansamblının yaradılması nəzərdə tutulur. Mərkəzin açıq havada müxtəlif tədbirlərin keçirilməsi üçün geniş həyət yanı sahəsi də var. Burada reabilitasiya məqsədi ilə meditasiya, yoqa və digər fiziki təlimlərin, müxtəlif sərgilərin, satış təchizatçı markalarının təşkili, floristik və landşaft dizaynı üzrə təlimlərin, həmçinin pavilyon kimi istifadə edilərək inklüziv televiziya verilişlərinin çəkilməsinə imkan var. Mərkəzin keramika studiyasında dulusçuluq sənət növü üzrə bacarıqlar, o cümlədən keramika əşyə və dekorativ məmulatların hazırlanması və rənglənməsi, farfor qablar və dekorativ məmulatların milli naxışlarla bəzədilməsi, dekorativ heykəl təraslıq öyrədiləcək. Studiyada eyni zamanda 8 yaşdan yuxarı 9 nəfərə təlimin keçirilməsi mümkündür. Təsviri sənət studiyasında kətan üzərində yağlı boya, akvarel ilə, kağız üzərində qrafiti və tuş Vitraj boya vasitəsilə şüşə üzərində, sulu boya ilə ipək üzərində rəsm sənətinin öyrədilməsi nəzərdə tutulur. Studiyada 5 yaşdan yuxarı eyni zamanda 10 nəfərə gün ərzində 2 qrupa təlim keçiriləcək. Rəqs zalında isə fiziki məhdudiyyətli və peşəkar insanların birgə rəqs təliminin keçirilməsi və gələcəkdə peşəkar inklüziv rəqs kollektivinin yaradılması nəzərdə tutulur. Həmçinin burada yerli və xarici xoreoqraflarla təlimlər və usta dərsləri də planlaşdırılır. Zalda eyni zamanda 30 nəfərə rəqs dərslərinin keçirilməsi mümkündür. Peşəkar rəqs təlimində iştirak edən əlilliyi olan şəxslər 10-34, inkişaf rəqqasları isə 15-34 yaş arasında olacaq. Digər fiziooloji reabilitasiya təlimində isə 5 yaşdan yuxarı şəxslər iştirak edə bilər. 121 nəfərlik auditoriyada kinoteatr və teatr tamaşalarının təqdimatı mümkündür. Səhnədə müasir plastika Musiqli janr üslublu və emosional teatr quruluşlarının, müxtəlif musiqi li konsert proqramlarının, dövlət əhəmiyyətli tədbirlərin keçilməsi üçün müasir şərait yaradılıb. Burada sosial müəssisə sakinləri üçün ödənişsiz film nümayişləri planlaşdırılır. Səhnədə eyni zamanda 25-30 nəfər tərkibdə teatr tamaşalarının və konsertlərin keçilməsi mümkündür. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyevaya Əməç və Hərəkətin Sosial Müdafiəsi Nazirliyinin reallaşdırdığı "Bərabərlik" televiziya layihəsi və inklüziv teatrlarla bağlı məlumat verildi. Mərkəzdə kitabxana da yaradılıb. Burada Azərbaycan milli ədəbiyyatına, həmçinin xarici dillərdə nəşr olunan müxtəlif peşə və sənət tədrisinə aid kitablar var. Kitabxanada görmə məhdudiyyətli şəxslərin bədii yaradıcılığının inkişafı üçün Brail əlifbası ilə olan kitablardan ibarət güşələrin yaradılması Əliliyə olan şəxslərin kitablarının təqdimatı, məşhur yazıçıların iştiraki ilə qiraəət günləri, yerli və xarici yazarların imza günlərinin keçirilməsi nəzərdə tutulur. Mərkəzdə 60 nəfər işçi heyət və könüllü dost düzürə 20 nəfər könüllü fəaliyyət göstərəcək.